Heç kim unudulmur, heç nə yaddan çıxmar. Tu aidən ananın qollarına bənzəyən dağların əhatəsində qərar tutan Uzuqar, səssiz, səmirsiz bir diyarda Lirik rayonunun Rıvarp kəndində dünyaya gəlmişdi Səxavət Hacıyev. Təleyini qismətini bilmədən ilk addımlarını bu kəndin çıxırlarında, yollarında ata-ata böyüyüb, boya başa çatmışdı. Bu yolların onu hara aparacağını isə xəyəlinə belə gətirmirdi. Əsas o idi ki, o vətəninə, elinə, torpağıma böyük məhəbbətlə dolu bir ürəyə sahib idi. Səxavət Mirəbəy oğlu Hacıyev 1 dekabr 1966-cı ildə Sadəkənd ailəsində anadan olub. Dünyaya göz açdığız çoxuşaqlı ailənin 9-cu övladı idi. Ailədə 16 uşaq olmuşdu. Səxavət bizdən seçilirdi. Səxavət qorxmazdı. E, əvvəl mən onu başa düşmürdüm, indi-indi mən dərk edirəm ki, Allah Taala insana bəxş etdiyi ən gözəl naimətlərdən biridir sahabat qariyatdi <gəri> oğlan idi. Yaxşı oğlan idi. Hürvatdi oğlan idi. Qardaşları hurmat edib tutardı, ata oğlanı hurmat edirdi. O mənim böy oğlumla elə bil yaxşı idi. O qədər ağıllı uşaq idi, o qədər farasatlı uşaq idi. Əgər ikidən uşaq bir-birinə də aləstaydı. O elə bir aqsaqal kimi onların arasını düzaldardı. 1984-cü ildə Rəvardkan Dörta Məktəbini bitirərək Bakı Politexnik Texnikumuna daxil olub. Saxavat, e, təkcə mənim şagirim yox, Saxavat mənim xalan oğludur. Yəni də mənim istəkli xalan oğlum. Demək olar ki, evlərimiz elə bir-bir üzbəüz olub, uşaqlığımız da bir yerdə olub. Sonra məktəbi 1-ci sinfdən e, düz 10-cu on, sinifə qədər bir sinifdə oxumuş. Səhavət ə, həqiqətən ə, sözün böyük mənasında çox yaxşı bir oğlan idi. Sinifdə ikimizin xasiyyətimiz həmişə bir-birinə oxşuyurdu. Çox emosional idi, həm çox hərəkətli bir insandır, həm də çox dostcanlı bir insandır. Balaca uşaq nə bilir, "Humanım, qohumum" deyə onun üçün can yandırardı, onun üçün əl yetirərdi. O hara desəydin, canından keçərdi, o işin də alınca gedərdi. Uşaqlıqda ə də bil bizdən fərqli cəhətdən də o idi. Bu qardaşımdı, o biri məsəl üçün yad bir uşağım. Eyni gözləmən baxırdı. O heç vaxt seçmirdi. Uşaqların içərisində fəralanan uşaqlar çox idi. Səxavatda mən bir universalıq hiss elədim. Səxavatın həm oxumaga meyli var idi, həm də səxavatda böyük bir cəsarət mən gördüm. İndi bu təzə gələn ki, müəllim bir yenilik eləsin. Məndə bunlara bir gün tapşırıq verdim. Hamınız məktəbə 10-cu sinifdə oxuyan şairlər qalıs toqun deyəsən. Bu ə, bir dağ kəndi üçün, dağ kəndində şairlər üçün o qalıs toqun tapmaq, onu taxmaq. Əlbəttə bu biraz çətindi yaradırdı. Gördüm Saxavad onu bir həftə ərzində təşkil edilib. Uşaqlar hamısı Ağköyünə qalıs toqu. İnanın, elə bir para hissə köşürdüm. Bunları sonra aradım, gördüm, bunlar hamısı səxavət yerinə etirib. Ağıl heç də yaşlı deyil, başdadır. Bu söz həqiqi səxavətə çox yaraşan bir sözdür. Orta məktəb dövründə mə onlarla həmsöhbət olanda e, dedim ki, hər bir məzun kənd üçün bir iş görməlidir. Demişəm, səxavət bunu yaddasında həsr edib. Xeyriyyə cəmiyyəti yaratdı. Cavardır xeyriyyə cəmiyyəti deyil. Respublikadan qarağda yaşayan insanları da həmin xeyriyyə cəmiyyətinə cəlb etdi və özü o xeyriyyə cəmiyyətinə rəhbərlik etdi. Bu fonda külli miqdarda pul topladı. Avtobus almışdılar, ancaq bizim kəndə işlədirdi. Bunun yox idi çörək bişirməyə. Kamaz aldılar. Xeyriyyə cəmiyyəti nəzdində hey, bizim kənd kəndin cəmiyyəti pulsuz kəndə gedib gəlibdi. Kənd üçün çox böyük işlər görüb. İndi o xeyriyyə cəmiyyəti onun adını daşıyır. Məktəbə qutarandan sonra politexnik texnik tiknikumma qəbul oldu Bakıda. Saxbat 6 aydan bir evə gədirdi, 2 aydan bir evə gədirdi. Bizim kəndi ayran bir çay var. Həyatda maşın yolu gəlmirdi. Sıldırın bir qayadadır bizim. Həyatımızda da bir it var idi. Adı Gövr idi. Təsəvvür edin. O həman it bizim həyatdan maşına qədər qaçırdı ayaqların atırdı saxvatın sinəsinə, saxvatın üzünə yağdırıb. Sanki elə bil heyvanların dilində bülürdü. Kaldı bahçə, hər gün gəlib məni görməli idi. Burda evi yox, birinci mən burda olmuşam, bütün qohumlar, bəhəmsi mən məlumayam. Gəlar deyirə, "Ya bir xala, nə bişirirsən?" Derdim, "Nə istəsən bişirirəm sanc." Bərdə bir dənə boranın pilovini bişirəndə Məni yadda salarsan, harda olsam mən özümü çatdıraram. Səxvatla bir yerə gedəndə fəxr edilirdi. Mən Səxvatla yol gedirəm. Axşam qohumlar bizi çəkə bilmirdi. Biz bir-birimizə çox oxşurduq. Bundan böyə gedim istirdim ona verilmiş oxşadı. O qəhrətdə. Hər kəsə qayğı keçirdi. Hər kəsə. Şər anaya, bacıya, qardaşa, özünə kiçiyə. Dörd bacı idi, elə bizi istəyirdi. Bir gün biz onu görməyəndə darıxırdıq. Çox sözə baxırdı. Belə hamsından özünü elə bil böyük aparırdı. Hamsından kiçiyi idi, hamsından böyüyüünü aparırdı. 1986-1988-ci illərdə Sovet Ordusu sıralarında hərbi xidmət keçib. Saxbat getdi əsgərliyə, Moskvaya düşdü. Şilxov şəhərində əsgər oldu, testdə zəvə məktub yazırdı. 1-ci günü onu bəkdəmişlər ermənlər. Onun çələsini sındırmışdılar. Ermənlər çox olmuşdu. O gedib qospitalda 1 aya yaxın qalıb təzədən qayıtmışdı. Ermənləri o günə qoymuşdu. Ermənlər roq adlanmışı açmışdı. Sonra buna starşinə zəvaniya vermişlər. Deməli, Ermənilər hüloğluluk edəndə başqa rotada, Saxvatın rotası ilə onu qorxudurmuşlar. Dəhşət dərəcədə Ermənilərin nifrəti idi. Onların yaltaqlığı, qorxaqlığına həmişə danışırdı. Bu askərindən gələndən sonra qaz idarəsinə operator vəzifəsində çalışırdı dışırda. Elə 1988-ci ildən də Erməni qəsbkarlarının yurdumuza qarşı qaldırdığı əsassız torpaq iddiasına etiraz edənlərin önündə gedirdi. Milli azadlıq hərəkatına qoşulmuş ilk vətənpərvər oğullarımızdan biri idi Səhabət Haciyev. Səhavəkdən də mana dedi, yalvardım ona da gizil getmə dedi, yox edər. Bacılarımı aparıblar, qızlarıyı aparıblar. Mən getmesəm, o getmesə, o getməsə necə olar? Mən gedirəm. Forma elində idi. Sapoqda gəldi, qapının ağzında oturdu. Yenə getmək istəyir. Dedi, xala elə şey olar. Mən getməliyəm. Yalvardın buna. Nə dedin? Axırda mənə bu cavabı verdi dedi xalas. Mən o şaqlardan artıq deyiləm. Yəni ancaq bu sözü mənə demə, mən qala bilməsəm. 1990-cı ilin 20 yanvar hadisələri onun ruhunu sarsıtmışdı cəsarətlə Rus imperiyasına qarşı etirazını bildirir, intiqam istiyi ilə yaşayırdı. Təsadüf deyil ki, həmin qırğın gecəsinin səhəri nizamla düzülmüş işğalçı Sovet ordusunun önündə nifrətlə dayanıb düşmənin gözünə dik baxan, tam təsadüf nəticəsində kameranın yaddaşına düşən Səxavət Haciyev bizim onun haqqında ehtiramla danışdığımız fikirləri təsdiq edir. İsti 20 yanvar hadisələri o qırxıllarda səhabət aylarla orada o meydanda dururdu. Xocalı fəciəsindən sonra isə səhabət heçcür özünə yer tapa bilməyib. O 1992-ci ilin fevral ayının sonuncu günü Bakıdakı hərbi qərargahə yollanır və könüllü olaraq Qarabağa gedir. Səhabətin ilk döyüş yeri qədim Şuşa şəhəri olub. Cəsur döyüşçü burada neçə-neçə döyüşdə fərqlənib, döyüş dostlarını mübarizə ruhlandırıb. Hər birimizin o şəxsi mənfəəindən də, şəxsi istəklərimizdən də vətən mənfəəti çox yüksəkdir. Qarabağ döyüşləri başlayanda hər bir e, damarlarının Azərbaycan qanaxan Hər bir Azərbaycan vətəndaşı buna bigana qalmadılar. Və eləcə də Səfavat Hacıyev. Erməni qəsbkarları Azərbaycan torpağına hümləyəndə bir çox vətən oğulları kimi Səfavat Hacıyev də bu döyüşlərə könüllü surətdə atıldı və çox mərd mürdana döyüşlərdə iştirak edərdi. Xocalı hadisəsi bu gün oldu, sərsi bir də axşam televizorda gördük ki, könüllülər Baş cəhpe vurışmağa gəldirdi, xəbət çıxış elirdi orada. O gədə onu çox istərdik biz. Xəbət bir saatda oturanda biz o biz üçün bir dəqiqə ya nümayişə gətirdi. Ya Mərimanov metrosunun qabağında o orada yığışırdılar, gözlərini bir elədilər, döyüşə getdilər. Sən gedirsən, Allah eləmamış, bir şey olsa nə ola? Güldü belə, alın belə elə dedi xala. Vaxt olar mənnə fəxr eləyər sözü. Onda adam qorxurdu, o mərhubət həzə olan vaxt idi. Amma indi həlbəttə adam fəxr eləyir. Mən gözümün qabağında bir məndən çörək yeyəm oğlanı qorublar. Mən o onun onu qisasını, mən necə mən gəlib evdə oxtura bilərəm? Mümkün deyil o. Dedi mən gedəcəm, yenə gedəcəm. 91-ci ildə Ulu Öndər müraciət eləndən sonra səhvatın bir ayağı cəfədə idi, bir ayağı yolda idi. Mütəmadi olaraq gedirdi. 1992-ci ildə Azərbaycan xalqının ümummilli lideri Heydər Əliyevin gənclərə müraciətindən sonra O Naxtivanə gedərək Sədərə uğrunda döyüşlərdə iştirak edib. Səxavət bu döyüşlərdə böyük igidliklər göstərib, daha da mətənnəşib. Bir müddət sonra Bakıya qayıdıb və könüllü olaraq Milli Qurtuluş batalyonuna qoşulub. Cəfənin Ağdərə istiqamətinə yola düşüb. Səxavət mənfur düşmənə qarşı rəşadətlə vuruşub, ağır və qanlı döyüşlərin iştirakçısı olub, igidliklər göstərib və cəfə dəstəçlərinin qəlbində silinməz xoş xatirələr qoyub. Səhabət 1992-ci il dekabr ayının 25-də qurtuluş batalyonu Bakıda yığılanda Səhabət o vaxt bir dəstə dostları ilə gəlib bizə qoşuldu və Qarabağ döyüşlərinə yollandı. Mən Gürcüstandan gəlmişdim, 16 yaşım vardı həmin dövrdə. Bir uşaq kimi, yəni kimdən istilik görsəm onunla dostluq eləməyə başlayırdım həmin vaxtda. Səhabətlə həm bir əsgər yoldaşı, həm də bir dost olmuşum. Tanışlıq müddətimiz, yoldaşlıq müddətimiz qısa olsa da, 22-24 gün. Ancaq bir döyüş dostu olmuşam, yəni iki dünya arasında olmuş bir dost olmuşam. Çox gözəl dost idi, həqiqətən də cəngavər və əsgər idi. Səxabət Haciyev Ağdərənin Sırxavənd kəndi uğrunda qızğın döyüşlərin getdiyi bir vaxtda həmişə olduğu kimi yenə də ön sıralarda idi. Batalyona atsız yüksəkliyi almaq tapşırığı verilmişdi. Düşmən həmləsinin qarşısını almaq tələb olunurdu. Zirehli texnika qarşıya qoyulan tapşırığın yerinə yetirilməsinə çox mane olurdu. Səxavət vəziyyəti dəyərləndirib, tanklara qarşı hücumu öz öhdəsinə götürdü və irəli keçərək düşmənin zirehli maşınını sıradan çıxarttdı. Yanvar ayının 15-i və ya 16-sı idi. Batalyonun əsas qüvvələrini orta istiqamətdən sırxavənlə kisanın üstünə getməlidik. Qazançı tərəfdən, sol tərəflərdən olan təpələrdə olan Ermənilər qurtuluş batalyonunun arxasına keçib mühasirəyə almaq istəyirlər. Müəyyən vaxt gecikdən sonram xəbər aldıq ki, Ermənilər sərhəd qardaşımın xidmət etdiyi yerə hücuma keçiblər. Və biz özümüz öz mövqeyimizi tərk edib zəfər yoldaşlarımıza köməyə getdik. Biz ora çatanda artıq döyüşün qızğın bir vaxtı idi. Nəticədə düşmənin irəlləməyi bir qədər sängidi. 2-ci dəfə düşmənin digər tankına bir neçə zərbə endirib onu da susdurdu. Lakin bu dəfə özü də mənfur düşmənin gülləsinə tuş geldi. Ağır yaralansa da göstərdiyi rəşadət Onun 30dan çox döyüşçü yoldaşının düşmən mühasirəsindən xilas elədi. Ağır bir döyüş keçirdi. Çox ağır bir döyüş keçirdi orada. İtkilər verdi, şəhidlərimiz oldu. Zodun komandiri Rəzayev, Rıza, Rıza şəhid oldu. Mən vuruldum. Rəhmətə gəldi məni çıxartdı. Güllü yağış yağırdı elə bir. Doğrudan da elə bir moment idi ki, qorxmadı, çəkinmədi, canını gezdərmədi. Gəldi çıxartdı məni. Başarılı oğlan idi ki, kiməsə ki, arxalanıb çəşfiyata getməyə olardı. Yəni elə qardaşlardan biri də səxavət idi. Səxavət BMP-ni vurdu. Bu həmin vaxtı bu da yaralandı. Yaralandı. Səxavat bizdən alt tərəfdə idi. Biz üst qonaqdayıq. O səxavəti çıxartdıq. İlhamı çıxartdıq. Tam olaraq, yəni biz əgər onların qabağını saxlamasaydıq, bizim arxada olan batalyon da, rezerv köməkçi qüllələr də tam olaraq mühasirət düşüb istoymalı ola bilərdi. BMP-nin vurulmağı qurtuluş batalyonunun xilas olmasına bizim çox köməyimiz oldu. Ermənlilərin qüvvəsinin qarşısını kəsib açıq döyüşə giriblər. 3 nəfər həmin zovotdan şəhid olur. Səhabət də olan içində. Və o zovot olmasaydı, döyüş bir 300 nəfərlik batalyon ermənlilərin mühasirəsinə düşəcəydi. Həmin döyüşdə minimum minimum 300 nəfər öldürülmüşdü. Halo texnikalar azad deyirəm. Ermənlilər bəki böyük özləri özlərini vururlar. 100 nəfər tək 6 nəfərin əlində qalır. Səhabət Hacıyev 1993-cü ilin 18 yanvarında Bakıya çatdırılsa da, həkimlərin səyinə baxmayaraq yanvarın 25-də gözlərini əbədi yumaraq şəhidlik zirvəsinə ucaldı. Məni çıxartdılar. Mən yanvar ayının 18-i idi. Həmin gün gətirdilər sorumcu Burda Bakıda qospitalda üstündən bir neçə gün keçəndən sonra eşitdim ki, biz, qardaşımız şəhid oldu. Yəni İmam Peyğəmbər ağışını çatdı. Bu biz üçün, yəni hər kəsə qismət olmur. Allah ona qismət elədi bunu. Şəhid qardaşımız Sağavət Haciyevin böyük şücaəti olmasdı. Biz indi burda yox idik, həyatda yox idik. Biz də o şəhidin biri idik. Müharibə dəhşətlər gətirsə də ancaq şəhidlərimizin nə qisas alınmalıdı. Torpaqlarımıza geri qayıtmalı. Yaşımızın keçməyinə baxmayaraq biz bu günü kimizə ya son nəfəsimizə kimizə biz əskərliyik. Mən evdə oturmuşdum. Birdə qapı döyüldü. Mən qapını açdım, gördüm mənim sinif yoldaşımdır. Dedi, Dün, "Saqob dünən yaralandı, gətirirlər Bakiyə." Mən də oradan qaçıb gəlmişəm. Biz şokka düşdük. Ayın 17-si yaralanıb gətiriblər Bakiyə. Ayın 20-si bizə xəbər çatdır ki, Səxvat gəldi. Onu Semaşka xəstəxanasına gətirmişdilər. Və mən getdim, əlbəttə Səxvatla görüşdük. Orda Səxvat komada idi, biraz özündə değildi. Ancaq hər dəfsə bizi tanıdı. Biz içəri girəndə Səxvat durdu, oturdu. Dedi, sizə kimdir? Siz hardan bilir? Mənə heç nə olmuyor. Bizlə elə danışdı Səxvat. O vəziyyətdə oya, bizdələ bilmirəm. Həkimlə nə heç bir söhbət edəmamışam vəziyyətdə. Ancaq onu görürəm ki, Səxvatın bütün bədəni zellyoqdur. O bizi oqğa doğru da arxayan eladı. Dedi bir dənə ananı atama deməy, oradan bildi, belə döş nahiyəsindən qüllə yara salmışdı. Oradan bəxtəli otdan gətirəndə Səxvat qan çox itirmişdi. Yanvarın 25-i saat 5-də mən girdim yan Paris kitkül nazı gətir yanıma istədiyiniz var. Mən oradan getdim, qızı götürdüm, gəldim, görün səxavət keçir. Çox təəssüflər olsun ki, səxavəti xilas etmə olmadı. Səxavət Azərbaycanı sevən mərd oğulların qəlbində hər şey yaşayır. Bir ailənin, bir ata-ananın övladından böyük bir xalqın, böyük bir elin övladına çevrilən müqəddəs şəhid adını daşıyan igid vətən övladı. Hamşa ehtiram unvanı olaraq xatırlanır, təbliğ olunur, igidliyi yeni nəsillərə nümunə göstərilir və xatirəsi əbədləşdirilir. Şəhidin doğulduğu kənd məktəbi onun adını daşıyır. Rıvard kəndinin ən uca zirvələrinin birində onun abidəsi ucaldılıb. Bura kənd əhli üçün, eləcə də kəndə üz tutan hər bir insan üçün müqəddəs an yeri, ziyarət ünvanıdır. Əslində bu adına əbədinlik dediyimiz El üçün yaşayan oğulların ölməzliyini təsdiq edir. Onların xalq, yurd var olduqca yaşayacaqlarının, zaman və məkandan kənar bir aləmdə mövcudluğunun təsdiqidir. Şeyhllər şahiddir, şeytərlər beşdikdi, şeytərlər ölməzdi. Ona görə daha da mən fəxr eləyirəm bütün şahidlərinə. Bir saxavatınə yox. Hamısı bizim balamızdır. Allah rəhmət eləsin. Bizim kəndin məktəbi saxavat vətənat pillələri xəbətin abidəsini qoyduq bizim kəndin mərkəzində. Bu abidənin önündə bizim gənclər hərbiə gedəndə and içib oradan gedirlər. Bu hamsı elə-belə şeylər deyil. Bu hamsı bu, bu şəhidlərə olan qürur, hörmət, izzətin əlamətləridir. şürəsindən yüksəz zirvə ev zirvəsi də cəmolonq və zirvəsi fiziki gücü olan hər hansı bir insan o zirvəni fərhət etmə iqtidarına malikdir. Şahidlik zirvəsi isə hər kəsə nəsil deyil. Şahidlik zirvəsini bax səxavat kimi oğlanlar o zirvəyə qalxa bilər. Biz həmişə görüşəndə sinib uşaqlarımız səxavatın stolu həmişə boş qalır. Və bir anlıq biz hamımız elə bir ki E, Nəcə olur bir qəym e, yaşı bizi bürüyür ki, həqiqətən səhavət yoxdur. Əgər ali başkomandanımız əmr edirsə, biz təcrübəli veteranlar mütləq iştirak etməliyik. Bizim o torpaqların qisası hiss hamımızın ürəyində var, döyüşən qardaşların hamısının ürəyində. Biz yenə də hazırlıq ali başkomandanımızın əmrini gözləyirik. Ürəklə biz döyüşə getməyə hazırıq. Ali başkomandan əmr versə, mən ki oğlumdan yan-yana gedib vuruşacaq. O qısası biz almalıyıq. Baxmayaraq ki bu müharibədən 25 il keçib. Biz onlara heç vaxt unuda bilmirik.